dünya bazar qiymətləri bu il üçün Azərbaycanın dövlət büdcəsinin gəlirləri baxımından əlverişlidir. Bunu iqtisadçı ekspert Pərviz Heydərov deyib. Ekspert bildirib ki, bu il başa çatmasına 3 aydan çox az vaxt qalmasına baxmayaraq, proseslər göstərir ki, ilin sonuna dək neftin dünya bazar qiymətlərinin səviyyəsi bizim üçün sərfəli həddə qalmaqda davam edəcək. Növbəti ilin dövlət büdcəsi layihəsində də neftin dünya bazar qiymətlərinin səviyyəsinin 55 ABŞ dolları həddində götürülməsi lap sevindirici oldu. O mənada ki, bu qiymət cari ildəkindən 5 dollar aşağıdır bu il. Sözügedən qiymət səviyyəsi 60 dollar götürülmüşdü. Dünya bazarlarında faktı ki, hədd isə demək olar həmişə bundan yuxarı olub. Belə ki, ilin birinci yarısında Azərbaycan neftinin dünya bazar qiymətlərinin orta səviyyəsi 65 ABŞ dolları həddində qeydə alınıb. Növbəti il ərzində, yəni 2020-ci ildə isə qiymət heç də bundan aşağı olmayacaq. Odur ki, növbəti ilin büdcə layihəsində sözü gedən həddin cari ildəkindən bir az da aşağı səviyyədə götürülməsi olduqca müsbət yanaşmadır. Mövqedir və bu cür cari ilin başlanğıcından etibarən həyata keçirməyə başlanılan geniş miqyaslı sosial paketin icrasının gələn il uğurla davam etdiriləcəyinə əlavə zəmanət deməkdir. Prezident İlham Əliyev Azərbaycan Respublikası mədəniyyət xadimlərinin Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Azərbaycan musiqisinin inkişafı və təbliğində xidmətlərinə görə aşağıdakı şəxslər Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilsinlər. Babayev Mobil Rəşidoğlu, Qasımova Rühəngiz Nağı qızı. Prezident İlham Əliyev Azərbaycan Respublikası mədəniyyət xadimlərinin tərəqqi medalı ilə təltif edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Azərbaycan musiqi mədəniyyətinin inkişafında xidmətlərinə görə aşağıdakı şəxslər tərəqqi medalı ilə təltif ediliblər. Dadaşova Natalya, Konstantinovana, Hüseynova Sevda Əliqızı, Məmmədov Nüsrət Cəfəroğlu, Məmmədova Aliya Taryelqızı, Zahid Azad Vasifoğlu. Prezident İlham Əliyev Azərbaycan Respublikası mədəniyyət xadimlərinin tərəqqi medalı ilə təltif edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Azərbaycan musiqi mədəniyyətinin inkişafında xidmətlərinə görə aşağıdakı şəxslər tərəqqi medalı ilə təltif ediliblər. Dadaşova Natalya, Konstantinovana, Hüseynova Sevda Əliqızı, Məmmədov Nüsrət Cəfəroğlu, Məmmədova Aliya Taryelqızı, Zahid Azad Vasifoğlu. Prezident İlham Əliyev mədəniyyət xadimlərinə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdün verilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Azərbaycanda musiqi sahəsində uzun müddətli səmərəli fəaliyyətlərinə görə aşağıdakı şəxslərə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdü verilir. Dadaşov Ağa Dadaş Hacı Balıoğlu, Əfəndiyeva İmruz Məmməd Sadıq qızı Azərbaycan Respublikası Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılır. Masallı rayonunda yol qəzası olub. Hadisə Ələt Astara magistralının rayonunun Sarçıvar kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Bakı şəhəri sakini 1986-cı il təvəllüdlü polis leytinantı Mehdi Böyücağa oğlu Əhmədovun idarə etdiyi VAZ-2107 markalı 99ME637 dövlət qeydiyyat nişanlı avtomobil Lənkəran rayonu Girdəni kənd sakini 1952-ci il təvəllüdlü Cəmal Cəfəroğlu Fətullayevin idarə etdiyi KAMAZ markalı 42BL695 dövlət qeydiyyat nişanlı yük avtomobili ilə toqquşub. Nəticədə VAZ-2107-nin sürücüsü ağır bədən xəsarətləri alıb. Masallı rayon mərkəzi xəstəxanasına çatdırılan Əhmədovun həyatını xilas etmək mümkün olmayıb. O, bir neçə saatdan sonra xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.